Avtomobiliyle hüquq müdafiəçisi Oktay Gülaliyevi vuran, taksi fəaliyyəti ilə məşğul olan sürücü Kənan Abdullayev həbs edilib. Bu barədə Oktay Gülaliyevin oğlu Təbriz Gülaliyev şəxsi Facebook hesabından bildirib. Onun sözlərinə görə Kənan Abdullayev 2 il 3 ay həbs cəzası verilib. Bundan başqa o 3 il sürücülükdən məhrum etmə cəzasına məruz qalıb. Qeyd edək ki, sözü gedən hadisə 2019-cu ilin oktyabrın 29-unda baş verib. Kənan Abdullayev idarə etdiyi Hyundai markalı avtomobillə yolu keçən zaman Oktay Gülaliyevi vurub. Hadisədən sonra hüquq müdafiəçisinin əvvəlcə yerli, daha sonra isə Türkiyə xəstəxanasında müalicəsi aparılıb. Onun hazırda müalicəsi Bakıda davam etdirilir.